تبارك الذي بيده الملك وهو على كل شيء. الحمد لله رب العالمين وصلى الله على نبينا محمد وعلى آله وأصحابه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين. Aziz Müslümanlar, bugün Allah'ın izniyle danışmak istediğim mevzu her bir Müslüman için mühim olan mevzulardan biridir. Mevzu istiğfar hakkındadır. İstiğfar yani Allah Teala'dan bağışlanma dilemek hakkında. Şek yoktur ki her bir Müslümanın uca Allah'tan bağışlanma dilemesine oldukça çok büyük bir ihtiyacı vardır. İstiğfarın hakikiliği, ehemmiyeti ve onun semeresi. Şüphesiz ki Allah Subhanahu ve Teala yaratılmışları öz kudretiyle halk etmiştir. Yani yaratmıştır. Ve öz isteğiyle de düşmanları onların üzerine musallat etmiş, onları asilikler ve günahlar ile de iptila etmiştir. Buna bakmayarak aynı zamanda da Allah Subhanahu ve Teala onlardan tövbe etmek isteyenler için de tövbe kapısını açmıştır ve onları günahlardan geri dönmeye çağırmıştır. Günahlar ne kadar büyük olsa da belə, hatta göy semasına çatsa da belə, onları istiğfar etmeye ve kurtuluşa çatmağa yönetmiştir. Allah Subhanahu ve Teala bu günahlardan kurtuluşa çatmaq için yol göstermiştir. Sahabelerden olan Ebu Zer, Allah ondan razı olsun, belə demiştir. Her bir hastalığın dermanı var. Günahların dermanı da istiğfar etmektir. Yani Allah'tan bağışlanma dilemektir. Tabinlerden olmuş Qatada, Allah ona rahmet etsin, deyir: Hakikaten bu Kur'an size hastalığınızı ve dermanınızı göstermiştir. Sizin hastalığınız günahlar, dermanınız ise istiğfar etmektir. Allah'tan bağışlanma dilemektir. İstiğfarın hakikiliğine geldikdə, istiğfarın mənası Allah'tan bağışlanma dilemektir. Bağışlanma dilemek, günahların şerrinden korunmak, günahların yuyulması ve aynı zamanda da günahların izinin de yok olmasıdır. Bağışlanma dilemeyin mənası odur ki, günahın şerrinden korunduğuna göre kula əzab olunmaz. O kesin ki, günahları bağışlanarsa ona əzab verilmez. İstiğfar, Allah'tan bağışlanma dilemek, tam, kamil şekilde olarsa ve günahda israrsız olunarsa bu bağışlanmak için esas sebebdir. Esas odur ki, kulun tövbesi samimi olsun. Kul Allah Teala'ya samimi tövbe etsin. Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem'den rivayet olunan bir hadiste o böyle demiştir: İstiğfar eden kimse günde 70 defa etse de, yani günah etse de İsrar etmiş sayılmaz. Yani günahda israr etmiş sayılmaz. Bu hadisi Abu Davud ve Tirmiz rivayet etmiştir. Lakin hadis zayıftır. Düzdür, alimlerden İbni Kesir, İbni Hecer ve Şuayb Arnavud hadisin hasan olduğunu demişler. Lakin hadis alimlerinin çoxluğuna göre bu hadis zayıf hesab olunur. Ama onu da bilmek lazımdır ki, diliyle bağışlanma dileyip, lakin günahlar üzerinde aslı kalıp, günahlardan ayrılmayan, kalbiyle günahlarda ısrarlı olan, o öz istiğfarında yalancıdır. Necə ki, İbn Abbas, Allah ondan razı olsun, demiştir: Günahından istiğfar eden kəs, günah üzerinde oturup kalarsa, yani ayrılmazsa günahdan, o öz Rəbbiyle istihza etmiş kimidir. Həmçinin, sələflərdən biri belə demişdir: O kəsin ki, istiğfarının səmərəsi olmazsa, tövbəsini doğrultmazsa, həyata keçirməzsə, o öz istiğfarında yalancıdır. Tabinlərdən olan Fudeyl ibn İyad, Allah ona rəhmət etsin, belə deyir: Hərəkətsiz istiğfar yalancıların tövbəsidir. Yəni, əməlsiz istiğfar və heç bir əməl göstərilmədən olunan istiğfar yalancıların tövbəsidir. Etiqadın yaxşı, düzgün olması, Allahı təkləşdirmək və xalis tövhidin olması labüddür ki, hətta insanın istiğfarı qəbul olunsun. Onun günahları göyə çatsa da belə,
Ne de ki bu hakta Allah subhanahu ve teala kutsi hadiste beyan etmiştir. Enes ibn-i Malik'in Allah'ımda razı olsun rivayet ettiği kutsi hadiste Allah subhanahu ve teala böyle buyurur. Ey Adem oğlu, hakikaten sen beni çağırsan, beni dua etsen ve beni ümit etsen senin günahını bağışlayaram ve buna önem vermerem, yani günahına önem vermerem. Ey Adem oğlu, senin günahların göy üzerine kadar kalksa belə, sonra sen mənə istiğfar etsən, məndən bağışlanma diləsən, səni bağışlayaram və buna önəm vermərəm. Ey Adem oğlu, sən dünya boyda, yer üzü boyda günahlarla mənə gətirilsən belə, sonra isə mənə heç bir şey şərik qoşmadan, mənə heç bir şey ortaq qoşmadan mənimlə qarşılaşsan, səni dünya boyda, yer üzü boyda bağışlanma ilə qarşılayaram. Hədisi Tirmizi və İmam Əhməd rivayet etmişdir. Hədisə Şeyh Albani səhih demişdir. Əziz müsəlmanlar, istiğfar, Allahdan bağışlanma diləmək insanın nəfsində öz izini buraxır və onu məqsədinə çatdırır. İstiğfar dildən qəlbə uzlaşma yaradır. Bu da tövbənin və günahı tərk etmənin əlamətidir və eyni zamanda günahları və xətaları hiss etməkdir. Bilmək lazımdır ki, istiğfar etməyi və peşman olmağı dilimizdən əvvəl qəlbimizdə daha çox istəməyi yerləşdirməliyik. İstiğfar və tövbə arasındakı bənzərlik. Bir çoxları istiğfar etməyi tövbə etməklə eyniləşdirir. Necə ki Allah subhanahu wa ta'ala öz kəlamında buyurur. وَاَنْ اِسْتَغْفِرُ رَبَّكُمْ ثُمَّ تُوبُوا اِلَيْهِ يُمَتِّعُكُمْ مَتَاعًا حَسَنًا اِلَى اَجَلٍ مُسَمَّى وَيُؤْتِي كُلَّ ذِي فَضْلٍ فَضْلَهُ وَاِنْ تَوَلَّوْا فَاِنِّي اَخَافُ عَلَيْكُمْ عَذَابَ يَوْمٍ كَبِيرٍ Rabbinizden bağışlanma dileyin. Sonra ona tövbe edin ki müeyyen bir müddet size yakşı güzaran versin ve her bir fazilet sahibine de öz mükafatı verilecektir. Əgər üz döndərsəniz, bilin ki, mən sizə üz verəcək o böyük günün əzabından qorxuram. Hud surəsi. Uca Allah başqa ayədə belə buyurur. وَيَا قَوْمِ اسْتَغْفِرُ رَبَّكُمْ ثُمَّ تُوبُوا اِلَيْهِ يُرْسِلِ السَّمَاءَ عَلَيْكُمْ مِدْرَارًا Ey qövmüm, Rəbbinizdən bağışlanmağınızı diləyin, sonra ona tövbə edin ki, sizə göydən bol yağış indirsin. Və yenə Allah subhanahu wa ta'ala başqa bir ayədə belə buyurur. وَاسْتَغْفِرُوا رَبَّكُمْ ثُمَّ تُوبُوا اِلَيْهِ اِنَّ رَبِّي رَحِيمٌ وَدُودٌ Rəbbinizdən bağışlanmağınızı diləyin, sonra ona tövbə edin. Həqiqətən mənim Rəbbim rəhimlidir, sevəndir. İstiğfar Allahdan bağışlanma diləmək, dil ilə bağışlanma diləməkdən ibarətdir. Tövbə etmək isə günahlardan qəlb və əzalarla çəkinməkdən ibarətdir. Demişlər, istiğfar olub keçmiş günahlardan qorunmağı istəməkdir. Tövbə etmək isə qayıtmaqdır. Gələcəkdə pis əməllər etməkdən qorxaraq, şərlərdən, pisliklərdən qorunmağı istəməkdir. İstiğfarın əhəmiyyəti və qulun ona ehtiyacının olması. İslamın böyük alimlərindən olan Şeyxülislam İbni Teymiyyə Allah ona rəhmət etsin belə deyir. İstiğfar Allahdan bağışlanma diləmək qulu pis hərəkətlərdən sevilən hərəkətlərə və naqis əməllərdən kamil əməllərə yönəldir. Qulu aşağı məqamdan uca və kamil məqama qaldırır. Çünki qul bütün gün Allah üçün qul olur. Daha doğrusu hər saatda və hər anda Allah üçün qul olur. Allaha aid olan elmi artar, dinində və ibadətində bəsirətli olar. Beləcə, o yeməsində, içməsində, yatmasında, oyanmasında, sözündə və əməlində məqsədini tapar. Uca məqamlarda qəlbinin qarşısında öz təqsirini görər və onların haqqını verər. Qulun gecə və gündüz istiğfara, Allahdan bağışlanma diləməyə ehtiyacı var. Daha doğrusu, onun daim sözlərdə və hallarda istiğfara daha çox ehtiyacı var. Gizlində və aşkarda.
Gizlində və aşkarda onda bir çox mənfəətlər var. Mənfəətlərdən xeyirləri əldə etmək, zərərləri isə dəf etməkdir. İstiğfar, qəlb və bədən əməllərinin gücünün artmasını istəməkdir. İstiğfar ən böyük xeyirlərdəndir ki, onun qapısı genişdir. Kim sözündə, əməlində, vəziyyətində, ruzisində və ya qəlbinin çevrilməsində hər hansı bir qüsur, nöqsan hiss edərsə, qoy tövhid və istiğfar üzərində olsun və bunlardan ayrılmasın. Əgər qul sadiq və ixlaslı olarsa, bu ikisində də onun üçün şəfa var. Həmçinin qul yaxınlarının, əhlinin, evladlarının, qonşularının və din qardaşlarının haqlarında təqsirli olarsa, onlar üçün dua etsin və istiğfar etsin. Hüzeyfə İbni Yəmən, Allah onda razı olsun, bir dəfə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmə belə dedi. Mənim dilim əhlimə qarşı kəskindir. Bu zaman Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm ona belə cavab verdi. Bəs sənin istiğfarın haradadır? Mən gün ərzində 70 dəfədən daha çox Allahdan bağışlanma diləyirəm. Burada Şeyxülislam İbni Teymiyyənin sözü sona çatır və bu Məcmul Fətava əsərində zikr etmişdir. Əziz müsəlmanlar, elə isə bu məqamda və bu yerdə bizə istiğfar, Allahdan bağışlanma diləmək yaraşmazmı? Bir məclisdən və ya bir yerdən ayrılmamışdan qabaq, hər bir vaxtda dilimizi istiğfara və tövbəyə alışdırmalıyıq. İstiğfarı qorumağa səy göstərməliyik və daim istiğfar etməyə can atmalıyıq. Uca Allahın haqqında da qüsurlarımız və günahlarımız üçün dua edərək Allahdan bağışlanma diləməliyik. Allahdan istəyirəm bizim günahlarımızı bağışlasın. İstiğfarın səmərələri və faydaları. Şübhəsiz ki, istiğfarın səmərələri qəti və faydaları isə olduqca çoxdur. Bu səmərələrdən birincisi, pisliklərin kəffarəsi, yəni qurtulmaq və insanın dərəcəsinin yüksəlməsidir. Allah subhanahu wa ta'ala öz kitabında belə buyurur. وَمَنْ يَعْمَلْ سُوءًا اَوْ يَظْلِمْ نَفْسَهُ ثُمَّ يَسْتَغْفِرِ اللّٰهَ يَجِدِ اللّٰهَ غَفُورًا رَحِيمًا Kim pis bir əməl edərsə və ya öz nəfsinə zülm edərsə, sonra Allahdan bağışlanma diləyərsə, Allahın bağışlayan rəhimli olduğunu görər. Nisa surəsi. Allah subhanahu wa ta'ala qudsu hədisdə belə buyurur. Ey qullarım, şübhəsiz ki, siz gecə və gündüz günahlar edirsiniz. Mən bütün günahları bağışlayanam. Elə isə məndən bağışlanma diləyin ki, sizi bağışlayım. Hədisi Əbu Zər Əl-Qaffari rəvayət etmişdir, Allah ondan razı olsun. Hədis Müslimdə keçir. Əbu Hüreyranın rəvayət etdiyi başqa bir qudsi hədisdə Allah ondan razı olsun. Allah subhanahu və ta'alə gecənin axır üçdə biri olan zamanda öz qullarına nida edərək belə buyurur. Kim məndən bağışlanma diləyərsə, mən onu bağışlayaram. Hədisi Buxari və Müslim rəvayət etmişdir. İstiğfar etmək, Allahdan bağışlanma diləmək, qulu aşağı məqamdan uca məqama, naqislikdən kamilliyə və ikrah olunmaqdan da sevilməyə yüksəldir. Və həmçinin Əbu Hüreyra, Allah ondan razı olsun, Əbu Hüreyranın rəvayət etdiyi başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. Həqiqətən Allah Əzzə və Cəllə cənnətdə əməli salih qulun dərəcəsini yüksəldir. O əsnada qul belə deyir. Ey Rəbbim, mən bu dərəcəyə necə çatdım? Necə oldu mən bu dərəcəyə çatdım? Uca Allah buyurur. Bu dərəcə sənin evladının sənin üçün bağışlanma diləməsi səbəbiylə oldu. Hədisi İmam Əhməd və İbn Məcə rəvayət etmişdir. Şəvqani Fəthül Qadir Albani Sahih Əl-Cəmi əsərində səhih demişlər. İkinci səmərələrdən istiğfar əzabın və müsibətlərin dəf olması və bəlanın qalxması üçün də bir səbəbdir. Necə ki, bu bilinmişdir ki, asiliklər və
ve günahlar da əzabın baş verməsi və gəlişi üçün başlıca bir səbəbdir. Necə ki bu haqda Allah Subhanahu ve Taala belə buyurur: وَمَا أَصَابَكُمْ مِنْ مُصِيبَةٍ فَبِمَا كَسَبَتْ اَيْد۪يكُمْ وَيَعْفُ عَنْ كَث۪يرٍ. Size baş veren her bir musibet öz ellerinizle kazandığınız günahlardandır. Buna bakmayarak Allah günahların çoxunu affedir. Şura suresi. Hakikaten de Allah Subhanahu Allah'tan, Allah Subhanahu ve Taala'dan bağışlanma dilemek, azabın ve musibetin def olması için esas sebeplerdendir. Necə ki Allah Teala buyurur: وَمَا كَانَ اللّٰهُ مُعَذِّبَهُمْ وَهُمْ يَسْتَغْفِرُونَ. Onlar bağışlanmalarını dilədikləri təqdirdə Allah onlara əzab verməz. Enfal suresi. İstiğfar insana gələn bəlanın qalxması üçün də bir səbəbdir. Allah Teala Yunus Peyğəmbərin, Allahın salamı onun üzərinə olsun, başına gələn vəziyyət haqqında belə buyurur: فَلَوْلٰى اَنَّهُ كَانَ مِنَ الْمُسَبِّح۪ينَ لَلَبِثَ ف۪ي بَطْنِهِ اِلٰى يَوْمِ يُبْعَثُونَ. Əgər o, Allah'ı çox təsbih edənlərdən olmasaydı, qiyamət gününə qədər balığın qarnında qalardı. Saffat suresi. Allah Teala Yunus Peyğəmbərin onu təqdis etməsini başqa bir ayədə belə vəsf etmişdir. Buyurur: La ilahe illa ente subhaneke inni kuntu mine zalimin. Senden başka heç bir məbud yoxdur. Sen müqəddəssən. Həqiqətən mən zalimlardan olmuşam. Enbiya suresi. Üçüncü səmərə. İstiğfar Allah'tan bağışlanma diləmək ruzinin də əldə olunmasına və genişlənməsinə və həmçinin mal və övladın olmasına da bir səbəbdir. Necə ki Allah Azze ve Celle Nuh Peyğəmbərin, Allah'ın salamı onun üzərinə olsun, öz qövmünə belə deməsi haqqında buyurur: فَقُلْتُ اسْتَغْفِرُوا رَبَّكُمْ اِنَّهُ كَانَ غَفَّارًا يُرْسِلِ السَّمَاءَ عَلَيْكُمْ مِدْرَارًا وَيُمْدِدْكُمْ بِأَمْوَالٍ وَبَن۪ينَ وَيَجْعَلْ لَكُمْ جَنَّاتٍ وَيَجْعَلْ لَكُمْ أَنْهَارًا. Dedim, Rabbinizden bağışlanmağınızı dileyin. Həqiqətən o çox bağışlayandır. O sizə səmadan bol yağış indirər və sizə mal, dövlət və övladlar verməklə imdad edər. Sizin üçün bağlar yaradar və üstəlik sizin üçün çayları da yaradar. Nuh suresi. Uca Allah başqa bir ayədə belə buyurur: وَاَنِسْتَغْفِرُ رَبَّكُمْ ثُمَّ تُوبُوا اِلَيْهِ يُمَتِّعُكُمْ مَتَاعًا حَسَنًا اِلَى اَجَلٍ مُسَمَّى وَيُؤْتِي كُلَّ ذِي فَضْلٍ فَضْلَهِ. Rəbbinizdən bağışlanma diləyin. Sonra ona tövbə edin ki, sizə müəyyən bir vaxta qədər gözəl güzəran versin. Hər bir fəzilət sahibinə də öz mükafatı veriləcəkdir. Hud suresi. Bir dəfə bir kişi Həsən Əl-Basrinin, Allah ona rəhmət etsin, yanına gələrək ona quraqlıq keçməsi haqqında şikayət etdi. Bu zaman Həsən Əl-Basri isə ona belə dedi: Allahdan bağışlanma dilə. Başqa biri də gəlib kasıblıqdan şikayət etdi. Ona da Allahdan bağışlanma diləmək dedi. Yenə başqa biri də gəlib bostanının quraqlığından şikayət etdi. Ona da Allahdan bağışlanma diləmək dedi. Və yenə də başqa biri gəlib övladının olmamasından şikayət etdi. Və eyniylə ona da Allahdan bağışlanma diləməyi tövsiyə etdi. Bu əsnada ona dedilər: sənin yanına gələn adamlar müxtəlif şikayətlər etdikləri halda sən isə onların hamısına eyni bir cavabı verərək istiğfar etmələrini tövsiyə etdin. O isə belə dedi: Allahdan bağışlanma diləməkdən başqa elə bir şey yoxdur ki, mən onu deyim. Çünki Allah Subhanahu ve Taala Nuh suresinde belə buyurur: فَقُلْتُ اسْتَغْفِرُوا رَبَّكُمْ اِنَّهُ كَانَ غَفَّارًا يُرْسِلِ السَّمَاءَ عَلَيْكُمْ مِدْرَارًا وَيُمْدِدْكُمْ بِأَمْوَالٍ وَبَن۪ينَ وَيَجْعَلْ لَكُمْ جَنَّاتٍ وَيَجْعَلْ لَكُمْ أَنْهَارًا. Dedim, Rabbinizden bağışlanmağınızı dileyin. Həqiqətən o çox bağışlayandır. O size semadan bol yağış indirer və sizə mal, dövlət, övladlar verməklə imdad edər
sizin üçün bağlar yaradar və siz üstəlik sizin üçün çayları da yaradar. Dördüncü səmərə, istiğfar bədəndə qüvvətin yaranmasına da səbəbdir. Necə ki, uca Allah Hud peyğəmbərin dilindən onun öz qövmü üçün belə deyir. وَيَا قَوْمِ اسْتَغْفِرُوا رَبَّكُمْ ثُمَّ تُوبُوا إِلَيْهِ يُرْسِلِ السَّمَاءَ عَلَيْكُمْ مِدْرَارًا وَيَزِدْكُمْ قُوَّةً إِلَى قُوَّتِكُمْ وَلَا تَتَوَلَّوْا مُجْرِمِينَ Ey qövmüm, Rəbbinizdən bağışlanmağınızı diləyin. Sonra ona tövbə edin ki, sizə səmadan bol yağış indirsin və sizin gücünüzə güc artırsın. Günahkarlardan olaraq üz çevirməyin. Hud surəsi 5-ci səmərə İstiğfar, Allahdan bağışlanma diləmək qəlbin parlamasına, ağarmasına, saflaşmasına və təmizlənməsinə bir səbəbdir. Günahlar isə qəlbdə pis izlər qoyaraq qəlbi qaraldır. İstiğfar günahları yub aparır və öz izini qoyur və qəlbə düşən qaraları yox edərək günahlara və asiliklərə qalib gəlir. Əbu Hüreyranın, Allah ondan razı olsun, rəvayət etdiyi hədisdə artıq bu haqda Peyğəmbər sallallahu aleyhi və səlləm bu halı bildirmişdir. Buyurur, həqiqətən mömin bir günah etdiyi zaman qəlbinə qara nöqtə düşər. Əgər o günahı tərk edib istiğfar edərək tövbə edərsə, onun qəlbi təmizlənər. Yox, əgər o günaha qayıdarsa və ya artırarsa, qəlbindəki qara nöqtə daha da artar. Sonda qəlbini bütövlüklə bürüyər. Hansı ki, bu Allahın zikr etdiyi bir örtüdür. Kəllə bəl rənə alə qulubihim mə kənu yəksibun. Xeyr, əslində onların qəlblərini qazandıqları günahlar örtmüşdür, bürümüşdür. Mutaffifin surəsi Hədsi Tirmizi İbn-i Məcə və İmam Əhməd rəvayət etmişdir. Hədsə İbn-i Cərir Ət-Tabari, Zəhəbi və Əhməd Şəkir səhih demişlər. Sahabələrdən olan Əğarru Əl-Muzaniyyunun Allah ondan razı olsun rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm belə demişdir. Bəzən mənim qəlbimi də qəflət bürüyür. Sözsüz ki, mən gün ərzində Allaha 100 dəfə istiğfar edirəm. Yəni, mən gün ərzində Allahdan 100 dəfə bağışlanma diləyirəm. Hədisi Müslim rəvayət etmişdir. 6-cı səmərə Allahdan bağışlanma diləyib tövbə etmək, şübhəsiz ki, Allah Taalanın razılığını və məhəbbətini qazanmaqdır. Qul üçün də bu neyməti əldə etmək kifayətdir. Bu haqda Allah Subhanahu və Teala öz kəlamında belə buyurur. İnna Allaha yuhibbut-tawwabin və yuhibbul-mutatahhirin. Şübhəsiz ki, Allah tövbə edənləri də sevir, təmiz olanları da sevir. Bəqərə surəsi. İstiğfar etməyin 7-ci səmərələrindən həqiqətən istiğfar insanın qəmini, kədərini rahatlamaq üçün də səbəblərdən biridir. Bu haqda Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisində zikr olunmuşdur. Abdullah ibn Abbasın, Allah ondan razı olsun, rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur. Bir kimsə istiğfarı davamiyyətli edərsə, Allah onun hər dərdinə rahatlıq, hər sıxıntısına çıxış yolu və gözləmədiyi yerdən ona ruzi verər. Bu hədisi İmam Əhməd, Abu Davud və İbn-i Məcə rəvayət etmişdir. Hədisə Şeyx Əhməd Şəkir səhih demişdir. Sonda, əziz müsəlmanlar, Allahdan istəyirəm ki, bizi daim istiğfar və tövbə edən qullarından etsin və bizi bağışlanan qullarından etsin və bizim dilimizi və qəlbimizi istiğfar üzərində etsin və Allahdan istəyirəm bizi əməli salih qullarından etsin və bizi daim istiğfar və tövbədən ayırmasın.
və bizə müsəlman kimi yaşayıb və müsəlman kimi bu həyatdan köçən qullarından etsin. Subhanak Allahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfurullah.